Türk dövlətləri Milli Ağaclandırma Günü münasibətilə ölkə ərazisində 111.111 ağac əkib. Qaradağ rayonu Müşfiqabad qəsəbəsində təşkil olunan tədbirdə Türkiyə, Qırğızıstan və Şimali Kipr Türk Cümhuriyyətinin nümayəndələri, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin kollektivi, tərəfdaş təşkilatlar və könüllülər iştirak ediblər. Aksiyanın keçirilməsi və yeni yaşıllıq sahələrinin salınması dünya dövlətlərinin, o cümlədən Azərbaycanın iqlim dəyişmələrinin fəsadlarının minimuma endirmək üçün götürdüyü öhdəliklərə, qoşulduğu təşəbbüslərə dəstək və tövbədir. Məlumdur ki, 2019-cu ilin Türkiyə tərəfinin təşəbbüsü ilə gələcəyə nəfəs ol şuarı altında ağaclandırma aksiyası keçirilir və 2020-ci ilin Azərbaycan da bu aksiyaya qoşulur. Hər il həmin 11 noyabr tarixində ölkə ərazisində ağac əkilməsi aksiyaları ilə biz də bu ağaclandırma gününə öz tövbəmizi veririk. Bütün Türk dövlətlərimizin katılımı ilə başlattığımız 11 Kasım saat 11-də ağaclandırma bayramımız var. Bugün Bakü'deyiz. Ağaclandırma bayramımızı bugün Bakü'den birlikte icra ediyoruz. Ve inanıyoruz ki bu fidanlar geleceğe nefes olacak. İnanıyoruz ki bu fidanlar Azerbaycan'a nefes olacak, Türkiye'ye nefes olacak, tüm Türk dünyasına nefes olacak ve bizlerden yüzyıllar sonra yaşamaya devam edecek.